Ölkənin birinci bankı Kapital Bankın Xankəndi filialının açılışı baş tutdu. Filialın açılışında dövlət rəsmiləri, bankın nümayəndələri və Xankəndi sakinləri iştirak etdilər. Bizim əsas məqsədlərimizdən biri də xaradan olmasından asılı olmayaraq, müştərilərə keyfiyyətli xidmətin göstərilməsidir. Bu qiymətli sözün əsl mənasında dəyərli torpaqlarımızda öz yurdlarına qayıdan insanlara xidmət göstərmək daha böyük məsuliyyət və qürurdur. Yeni konsepsiya əsasında təqdim edilən Xankəndi filialı həftə içi hər gün saat 9:00-dan 18:00-ədək müştərilərə xidmət göstərəcək. Çox xoşdur bu regionun sosial-iqtisadi inkişafında öz töhfəmizi vermək. Həm bankımız üçün, həm dövlətimiz üçün, həm Xankəndi sakinləri üçün xeyirli olsun filialımız. Kapital Bankın digər filialları kimi Xankəndi filialı da müştərilərə ən yüksək səviyyədə xidmət göstərmək üçün bütün zəruri şəraitə və imkanlara malikdir. Bu Kapital Bankın açılmağı elə bizim üçün də çox yaxşı oldu ki, məsələn, mən kartlarımı burada itirmişdim Xankəndində. Ona görə də elə başqa rayona getməməyə görə elə burada açılmağa yaxşı oldu ki, gəlib burada götürüm kartlarımı, bərpa eləyim. Filialda müştərilərə əmanətlər, plastik kartlar, müxtəlif növ kreditlər və digər məhsullar, hesablaşma kassa əməliyyatları, valyuta mübadiləsi kimi əməliyyatlar da daxil olmaqla bütün növ bank xidmətləri təklif olunur. Ölkənin ən böyük filial şəbəkəsinə malik bankın filiallarının sayı Xankəndi filialının açılışının ardından 120-yə çatdı. Tezliklə bankın Cəbrayıl və Şuşa filiallarının da açılışı planlaşdırılır.